لله والحمد لله والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وأشهد أن محمدا عبده ورسوله أما بعد Demek zahiliye meselelerinden 10. mesele zahiliye ehli din ehlini, din sahiplerini onların fehimlerinin az olması ve hifzlerinin olmaması ile ittiham etmesidir. Ve Şeyh buyurur ki, cahiliye ehlinin meselelerinden, cahiliye ehlinin feillerinden de biri odur ki, dinin batıl olmasına ne ile delil getirirler? Dinin batıl olmasına din ehlinin fehminin azlığı ve hifzlerinin olmaması ile delil getirirler ki, demeli eğer bu din ehlinin yani fehmi azdırsa, hifzi yoksa demeli bu din nedir? Batıl din olarak deyirlər və bunu dəlil gətirirlər. Necə ki, deyirdilər ki, Bə diyər rəyi Hud surəsinin 28-ci ayəsi, yəni içimizdən ancaq düşüncəsiz olan ən rəzil adamların sənə qoşulduğunu görürük. Və Şeyx Salih şərhdə buyurur ki, Allah Subhanahu və Teala Nuh əleyhissalamın qövmü barəsində bizə zikr eləyəndə onların bu sözlərini bizə deyir ki, Onlar Nuh Aleyhisselam'a deyirlər ki وَمَا نَرَاكَ اتَّبَعَكَ اِلَّا الَّذ۪ينَهُمْ اَرَاذِلُنَا İçimizdən ancaq rəzil adamların sənə qoşulduğunu, tabi olduğunu görürük. Yəni zəiflərin sənə tabi olduğunu görürük. Bədi ər-rəy yəni rəyi zəif olanlar, düşüncəsiz olanlar, o şəxslər ki onların fəhmi yoxdur. Və cahilliyə əhli peyğəmbərlərin davamçılarını belə lağa qoyub, məsxəriyə qoyurlar ki, onlarda fəhim yoxdur, onların qabiliyyəti yoxdur, işləri başa düşmürlər və onlarda uzaq görənlik yoxdur. Din əhlini bu tənələrlə tənə edirlər və bu onların, yəni hal-hazırda və əvvəlki zamanda çox fasiqlərin özünü öyməsi və fəxr etməsidir. Allah Subhanahu Taala'nın düşmənlərinin. Onlar müsəlmanları lağa qoyurlar və müsəlmanların alimlərini lağa qoyub məsxərə edirlər ki, güya ki onların nə fəhmi var, nə də uzaq görənliyi yoxdur. Və bu iftira ilə onların şənini alçaldırlar, şənini naqisləşdirirlər. Baxmayaraq ki, müsəlmanların alimləri həqiqi bəsirət əhlidir, mərifə əhlidir. Çünki onlar Allahın nuru ilə baxırlar. Allahın əmr etdiyi şeyləri əmr edirlər, Allahın qadağa etdiyi şeyləri qadağa edirlər. Şək yoxdur ki, elmləri ilə əməl edən alimlər onlar insanların ən fəzilətliləridir. Peyğəmbərlərdən sonra onlara Allahın salavatı və salamı olsun. Və alimin abidə olan fəziləti, üstünlüyü ayın başqa ulduzlara olan üstünlüyü kimidir. Alimlərin şənini alçaldan, onlara uzaq görmürlər, uzaq görməkləri yoxdur, burunların ucundan o tərəfi görmürlər, fəhimləri azdır. Bununla alimləri yalnız cahiliyyə əhlinə oxşayan insanlar ittiham edər. Alimlərə yalnız belə insanlar tənə edər. Hansı ki, cahiliyyə əhli din əhlinə, peyğəmbərlərə tabi olanları bu şeyə ittiham edirlər. Deyirlər ki, rəzillərdir və fəhimləri yoxdur, rəyləri zəifdir. İndi də bu vaxta görürük ki, Allahın düşmənləri, fasiqlər və bidətçilər alimlərə tənə edirlər ki, bunların uzaq görüşü yoxdur. Necə ki, Nuh qövmi və Nuh qövminə oxşayan insanlar Peyğəmbər sallallahu əleyhi və səlləmə tabi olanları bu vəsflə vəsf edir. Ki, niyə görə? İnsanları o alimlərdən, o din əhlindən çəkindirsinlər deyə, onlara qulaq asmasınlar deyə. Bu hal-hazırda bəzi insanların dilində gəzir belə sözlər. Deyirlər ki, bu alimlər heç və nəfəs alimləridir. Bu alimlər ancaq
dəstəmaz alimlərdir, nə təmizlənmə əhkamlarını bilən alimlərdir. Yalnız cüz'i məsələləri bilən alimlərdir. Onlar hazırki zamanın dövrünü bilmirlər. Dövrü bilmirlər, dövrün fikrini bilmirlər. Dövrün fikri də onlara görə ancaq nədir? Siyasətdir və əmir sahiblərinə qarşı miting çıxartmaqdır. Bu da hal-hazırda xavaricilər, ixvanlar, hizbilər gördüyümüz kimi alimlər deyəndə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu əmr edib, Allah subhanahu və təala bunu əmr edib, deyirlər ki, bu alimlərə bax, bu yəni burunların ucundan qabağı görmürlər, uzaq baxışları yoxdur, bunlar dövrün fikrindən heç bir elmləri yoxdur. Və tənə edirlər alimlərə. Onlardan soruşanda heyzdən, nifastan soruşun, amma bu böyük məsələlər var ki, istəyir cihad məsələlər olsun, istəyir hakimə qarşı çıxmaq məsələ olsun. Maşallah, bunlar yey oldular üzəri alim. Alimə qarşıma qaytarmağa ehtiyac qalmır bunlardan. Və bu kimin və bunların da əsas yəni məqsədləri var, xəbis məqsədləri var. Nədir xəbis məqsədləri? İnsanları alimlərdən çəkindirsinlər, elm tələbələrindən çəkindirsən, elm tələbələrin pisidirlər. Sıravi müsəlmanların gözündə salırlar ki, bunlar usul fikri bilmir və yaxud indi məzhəbçilər çıxır deyir ki, bunlar usul fikri bilmir, nə bilim, qavaydı fikriyə bilmir. Və s. ittihamlar, böhtənlər atırlar ki, hansı ki, elm tələbəri usul fikir mətnlərinin əzbərləyəndə sən heç ortada yox idin. Və yaxud xavaricilər niyə tən edirlər? Səbəb nədir? Müsəlmanları bu elm tələbələrindən, elm əhlindən, alimlərindən aralasınlar, onları çıraqsız, işıqsız, gecədə kör kimi buraxsınlar və sonra özləri İnsanlar alimsiz, elmsiz qalanda neynəsinlər, istədikləri kimi boğazlarına müsəlmanların ipi salıb, istədikləri yerə aparsınlar, istədiyi çuxura atsınlar, istədiyi təhlükəyə atsınlar. Bu da əsas məqsədlər və bu da kimin əməllərindəndir? Alimləri pisləmək, elm əhlinə tən etmək, din əhlini, haqq üzərində olanlara tən etmək ki, bunların fəhmi yoxdur, bunların qandığı qrafa yoxdur dindən, bu cahiliyyə əhlinin əməlləridir. Nuh qövmini, kim ki belə edirsə o cahiliyyə əhlinə bənziyir, Nuh qövmünə bənziyir. Allah subhanahu teala bizi bunlardan uzaq etsin. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artır.